Kim ekranda gördüğünüz məşhurlara ünvanlanmış sualları cavablandıracaq? Rayhan Gəsam, niyə qorxursunuz, üzünüzü belə gizlədirsiniz? Orada aslan çoxları mənim... Biri heç bir şeydən qorxur. Yox, bilirəm, maşallah. Sənət adamlardır, Nisa xanım. Və bizim zərflərimizə bugün cavab verəcək Aslan Hüseynov. Aha. Aslan, zərflərimiz orada masanın üstündədir. Zəhmət olmasa zərfləri götür. Bu, bunlardır. Yox, bu tərəfdə. Ağ zərflər. Aha. Qara zərf başqadır. Qaranı gördüm, filmi xatırladım. Aslan, həmşəki kimi, sən özün necə varsan, o cürdə cavab verəcəksən. Aslan, əminliklə mikrofona oxuyacaqsan. Aha. Vaxt gedir. Gündəmdə qalmağı bacarır. Təbii ki, Elza Seyidcahan. Elza Seyidcahan. Mən yerə başa çıxıram. Gözəl, davam edək. Tez-tez bir balaca. Zirəng ol. Çünki vaxtın gedir. 7 sualın 7-sində cavablandırma. Mikrofonu oxu, Aslan. 3 ay səhnədə olmasa unudular. Kimdir bu? Unudular, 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 unudular. Yo, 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 kimdir? Bilmərəm, Cəmilə olsun. Cəmilə? Cəmilə. Davam edək. Gidim. Heç bir mahnısını bilmirəm. Heç bir mahnısını bilmirəm. Sözün düzün deyim. O birinci kimdir ki? Türkan Vəlizadə. Ha, Türkan. Ha, heç bir mahnısını bilmirəm. Valla, səmimi desəm, yəni Nura xanımın mahnısını bilmirəm. Heç bir mahnısını bilmirsən. Davam edək. Onu görəndə əsəbləşirəm. Onu görəndə əsəbləşirəm. Sərxan Kərəmoğlu. Bu zarafat yanı deyişiydindir, yoxsa ürəkdən gələrin? Yox, zarafat yanı, dostumdur. Əslində, aranız yoxdur amma, bilirəm. Mənimlə suni qalmaqal etmək istəyirdi. Mənimlə suni qalmaqal etmək istəyirdi. Elə bir adam yoxdur burada. Yoxdur axı, kimi deyim, yazıq deyirlər. Səyidə bilir axı, deyir, deva. Kim? Kimiydi ki? Kimiydi? Cəmiləni deyirsən, hə? Hə, bir ara düz deyir, bir ara varır. Bilirsən də, da... Yox, suni qalmaqal yox, əməli başı qalmaqala çəkildi, amma o alınmadı. Bu da dostumuzdur, tavşı. Növbəti, davam edək. Biraz gəldi ol, gəl, gəl, gəl. Var, var, var. Sən bacaracaqsan. Səhnəyə gələndə sponsoru dəstəyi var idi. Mən onu nə bilim kimin sponsoru vardı. Təbii ki, hamımızın sponsorumuz vardı. Yəni, kömək dəstəksiz mümkün deyildi. Sən sponsorun tanrı idi, bir də Dadaşovlar ailəsidir. Heç sənətkar ailəsindir. O heç. Bunu bilmirəm, valla. Yalan deyirəm, mən heç kimin sponsorundan xəbərim yoxdur. Xəbərin yoxdur? Yoxdur. Gözəl insandır. Nisə xanım Qasımova. Nisə xanım, bizim dəyərli sənətkarımız. Sənəti də gözəldir, özü də gözəldir. Allah qorusun onu. İnşallah biz yaxın günlərdə onu qonaq edəcəyik proqramımızda. Uşov Baryatki. Bitti? Bitti. Maşallah. Aslan çox gəl. Sakit. Saat hələ tıqqıldır orada. Tıq, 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 tıq. Zirəng.